Komandamız size devam edir. Anturajda yine de yaxşı doğru değişikliği var. Bəli, hal-hazırda masamızın üzərində çox gözəl dipçəklər var, amma hər zamanki dipçəklərdən fərqlidir. Çünki dipçəklərin özü fərqlidir. Bir rəssam imzası burada hiss olunur. Gənc rəssam, eyni zamanda ideyaları tükənməyən, bəli, Aygün Hacızadə bugün bizim studiyamızdadır. Baxın, burada biz hazır formada görürük, amma Aygün xanım hal-hazırda iş başındadır. Hazıra gətirən yol hansıdır? İndi ona nəzər salaq. Bəli, öz boyaları ilə, fırçaları ilə. Aygün xanım bugün çox gözəl sənət nümunələri hazırlayacaq və əlbəttə ki, Azərbaycanımızın əldə etdiyi uğurlar, bizim zəfərimiz Aygünü də həvəsləndirib. Bax, bu cür gözəl bir dipçək. Haradadır? Hə, tapdım. Deməli, dipçək hazırlayır. Üzərində məhz xarı bülbülü həkk edəcək. Gördüyünüz kimi artıq eskiz hazırlanıb, onun üzərində işləyəcək. Elə iş barədə qoyun, onun özündən məlumat alaq. Palitra buradadır. Rəngli boyalar buradadır, Aygün xanım. Susayanlar üçün buradan yaxşıca su içə biləcəyimiz fincan buradadır. Əslində çox sevirəm böyük fincanları, amma deyəsən hələ bu ölçüdə olan... Əslində günün norması olan su içmək üçün bu cür fincanlar mənə elə gəlir ki, yaxşıdır. Bir dəfə. Onlar sırf dipçək kimi istifadə olunur. Həmkarım zarafatçıldı Aygün xanım. Ona görə sizinlə belə balaca bir zarafat etməsi. Əgər dipçək üçün istifadə olunursa, suyun... Artıq suyun sızması üçün nəzərdə tutulmuş. Bəzi bu cür dipçəklər olur ki, məhz onları qoy Aygün xanımın yerinə mən cavab verim. Onun tərkibinə, daha doğrusu... Özünüz sual verir, özünüz cavab verir. Bir hissəsinə, bəli, daşlar yerləşdirir, elə deyilmi? Müxtəlif formada olan daşlar. Və yaxud da sukulentlər əkilir. Bax, əlimi az qala... Ay, ehtiyatda olun, əmin. Yaxşı, görə bunun adı nədir? OK, Google, de görə bunun adı nədir? Echinocactus grozona. Dedi. Doğru söylədi. Qəşəyin sukulenti. Burada da nəsə yazı var. Özünüz bu haqlıq. Xayiş edirəm, bəhs edəsiniz. Yeri gəlmişkən, məndə də evdə bu fırçalardandır. Sən nə üçün istifadə edirsən onlar? Mən bunu daş üzərində müxtəlif şəkillər çəkirəm. Eynisidir, bəli, eynisindən istifadə edirəm. Görün, bizə mövzu necə maraqlıdır, Aygün xanım. Sizə danışmağa imkan verir. Asosiasiyalar, təəssüratlar, bəli. Biz dipçəy artı olaraq 8 aydır artıq bu işlə məşğuluq. Qablarımız keramikadır, dulusçu tərəfindən hazırlanır, əllə yapılır. Əlişidir, Azərbaycanda istehsal olunur. Meydin Azərbaycan. Əllə yapılır, yəni qəlibdən çıxarılmır. Bu da onu sübut edir ki, bunlar daha suya davamlı, suya, istiyə, soyuğa davamlı olur. Amma o qədər qəşəng və dəqiqdir ki, siz deməsəydiniz, adam inanmazdı ki, bu qəlbdən deyil. Əldən. Çıxan, hazırlanan bir dipçək. Hər hissəsi, hər bax, hətta daxildən baxanda bilə. Nə qəşəyin boya qoxusu gəlir. Hələ tam da qurumayıb, deyəsən. Yox, quruyub. Bu bir zarafatı. Buyurun, buyurun, davam edək. Qablar keramikadır. Deməli, onların üzərinə müştərilərin, yəni arzusuna görə biz rəsimlər çəkirik. Yəni, bu rəsimlər ondan ibarət olur ki, güllər, çiçəklər, adətən portretlər də olur ki, biz onları illüstrasiyalar, şirin obrazlar şəklində edirik, realizmə daha çox üstünlüyü vermirik. Olur mu ki, müraciət edirlər və onların fantaziyası, düşüncələri sizin kimi bir o qədər də kreativ deyil, bu sayədə təcrübələri yoxdur və deyirlər ki, siz nəyə məsləhət görərdiniz, üzərində nə olsun? Biz təbii ki, onlara dəstək oluruq, yəni onların çalışırıq fikirlərinə önəm verək, yəni onların arzusunda olan dipçəkləri onlara hədiyə edək. Bəs o Sansevieri necə oldu, bayaqları görmüşdüm onu, o da qəşəyin dipçəklə idi. Onu deyirsən, harası əməkdaşlarınız var. Yəqin ki, orada işığın altına qoyurlar, biraz özünə gəlsin. Aha, bundan başqa, yəni, boyalardan istifadə olunur, fırçalardan istifadə olunur. Xüsusilə keramika üzərində çəkmək üçün boyaları almalıyıq biz alarkən, yəni mağazadan bu cür istəməliyik. Daha sonra iş bitdikdən sonra onlara qoruyucu vurulur ki, bu da daha çox, yəni, onun parlaq göstərir. Parlaqlığın qoruyub saxlaması və rəngin solmamalı üçün mütləq üzərindən qoruyucu çəkmək üçün. Və əgər üstünə su düşərsə, eynən, qətiyyən problem yaramaz, qoruyacaq. Bəli, bəli. Çox gözəl incə işlənib. İstəyirəm bunu da operatorlarımız yaxın şəkildə göstərsən. Onlar bizim öz ideyalarımızdır. İncə olanlardan daha birisi də buradadır. Ay, çox gözəl. Müxtəlif formada olur. Bu da müştərinin sifarişindən asılı, yoxsa sizin fantaziyanızdır? Həm bizim fantaziyamızdan ibarət olur, həm də belə olur müştəri fərqli belə vazalardan da məsələn istəyirlər ki, biz onları dolusuya bildiririk, o elə hazırlayır.
Bundan sonra yani bundan başka öz yani ideyalarımız da olur ki onları emalatxanada yani düzeldirik. İndi bax ürəyinizdən keçən hansıdır? Nəyin üzərində çalışırsınız və yaxud canlı olaraq bizim üçün tamaşaçılar üçün nəyi hazırlaya bilərsiniz? Mən hal-hazırda yani xarı bülbül çəkirəm. Yani, ve devam edeceksiniz bu işi. Biz demeli size gerek ki mani olmayaq. Bir kadar vaxt lazımdırsa bu imkanı size yaradaq. Çok sağ olun. İnanmak istedik ki canlı telefirden, telekameralardan, bizim büyük pavilyonumuzdan gətiyin çekilmeyeceksiniz. Aha yok çekilmeyeceksiniz. Özünüzü evinizdeki kimi hissedin ki neticede güzel olsun, uğurlar arzuyorum. Çok sağ olun. Program boyunca biz size yaxınlaşacağız. Bəli. Şu gedir her şey. Bəli. Qaydasındadır. İş devam edir. Neticeni biraz sonra biz tamaşaçılarımızla bölüşürük. Aha. Aygün xanım. İşinin başında dönün, narahat olma. Geleceğiz. Biz hansı ərəfədəyik? Nümayiş etdirə bilərik? Ha. İcazənizlə biz bunu təfərrüatı ilə tamaşaçılara təqdim edirik, göstəririk. Bax, bu cür qəşəng əl işi alındı bizdə proqram boyunca. Budur həqiqətən də əl işi təkrarsız. Əminəm ki, sən görə bilirsən Səbinə, monitorlarımız vasitəsilə. Biz sizə təşəkkür edirik. Çox gözəldir. Hətta adam toxunmaq istəyir, amma ehtiyat edirəm. Görmək mümkündür. Aha, hələ üzərində qoruyucu təbəqə boya olmalıdır, eləmi? Ondan sonra artıq yararlanma olar. Özü də sənə deyim, qəşəng bir hədiyədir ya bayram üçün. Niyə də olmasın? Məncə də. Hətta onun içərisində səməni də cücərtmək olar. Deyin, deyəcəkdirsə deyin. Yəni xonçalar səməni də yəni stolun üzərinə, bunun içinə qoyub stolun üzərinə qoymaq olar. Dekorativ, yəni qab kimi də istifadə etmək olar. Tək dipçə kimi yox. Yəni belə fantaziya imkan verirsə meyvələrdə düzmək olar. Bəli. Bəli. Çox gözəl görünür. Nədən olmasın? Müxtəlif təyinatlı. Bəli. Əsas odur ki, ideyalarımız tükənməsin ki, bu cür milli atributlarımızı özündə əks etdirən gözəl qabları masamızın, süfrəmizin üzərinə yerləşdirək.